Azərbaycanda son sutkada koronavirus infeksiyasına 3712 yeni yoluxma faktı qeydə alınıb. 1359 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında Operativ Gərargah məlumat yayıb. Son sutkada 35 nəfər koronavirusdan əvəfat edib. Hazırki dövrdə də Azərbaycanda 109813 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 69931 nəfər müalicə olunaraq sağalıb, 1291 nəfər vəfat edib. Aktiv xəstə sayı 38 İndi 591 nəfərdir. Ötən müddət ərzində 1 milyon 682 min 234 test aparılıb. Bugünkü test sayı isə 16402-dir.